Təcrübə göstərir ki, zəlzələ zamanı adətən ağır zərbələr alanların əksəriyyəti az yaşlılar olur. Bu zərbələr özünü həm fiziki, həm də psixoloji cəhətdən göstərir. Onlar ya ciddi zədələr alır, ya müxtəlif xəstəliklərə tutulur, ya da uzun müddət dərin izlər buraxan psixoloji sarsıntılara məruz qalırlar. Kompartman sendromu dediyimiz bir sendrom var, qolların və yaxud da ayaqların. Şiddetli travma sonrasında ortaya çıkan oradaki sirkülasyon, kan dolaşımının probleminin ortaya çıkan problemidir. Burada amputasiya kimi veya da o üzvün itirilmesi gibi bir neticeler ortaya çıkarabilir. Yine ölümcül neticelerden birisi pneumotoraks dediğimiz akciğerdeki bu plevral boşluğa havanın girmesi ile ortaya çıkan problemdir. Bu da təcili olarak müdaxilə edilmesi gereken bir problemdir. Eğer müdaxilə edilmezse yaşamla bağdaşmayan bir problemdir. Zəlzələ zamanı en çok rast gelinen hallardan biri de məhz əzilmelerdir. Travmatologlar deyir ki, böyük əzələ kütləsi əzildiyi de veya zədələndiyi de bu həmin əzələnin şişməsi ilə nəticələnir. Ciddiliyinə görə sindrom xarakteri daşıyan bu zədəni kraş sindromu olarak səciyyələndirirlər. Uzun müddət baskı altında qalan müəyyən bir ətrafı, qolumu, ayağımı və yaxud bədənin müəyyən bir nahiyəsini baskı altında qalır və baskıdan azad olunan anda qana xüsusi arzu olunmayan elementlər, aktiv maddələr atılır. Onlar isə böyrəklərin, birinci növbədə böyrəklərin sıradan çıxmasına, sonraki etaplarda isə mülk orqan yetməzliklərinə qədər gətirib çıxara bilir. Zəlzələni harda, kiminlə yaşadığı, müddəti, uşağın temperamenti və keçmiş travmaları psixologiyasına dəyən zərəri müəyyənləşdirir. Nəticədə depressiya, narahatlıq və zərbə sonrası stres halları kimi psixiatrik pozğunluqlar müşahidə oluna bilər. Eyni zamanda maddi vəziyyətə dəyən zərər, təhsildən geri qalacağı faktı da uşağın psixologiyasına birbaşa təsir edən amillərdəndir. Bu ekonomik problemlərdə uşaqlar ən çox təsir görən popülasiyadır, elə demək lazım. Çünki ekonomik problem onun təhsilindən tutun da uşaqların qidalanmasına, uşaqların giyiminə qədər təsir göstərən amillərdir bunlar. Bunlarda həm pediatrist, həm psikiatrist, həm psikolog və devlətin təbii ki sosial qurumları bərabər işləməlidir. Yəni bunun möcüzəvi bir dərmanı əlbəttə olmayacaqdır. Həkimlər xüsusi olaraq qeyd edir ki, zərər çəkmiş uşaqlar uzun müddət zəlzələ xəbərlərindən uzaq tutulmalı, özlərini ifadə edə bilmələri üçün onlara müəyyən şərait yaradılmalıdır. Sonrakı dövrdə isə balacalar mütləq şəkildə müayinələrdən keçirilməli və mütəmadi psixoloq konsultasiyalarına aparılmalıdırlar. Nəzrin Malik, Ramil Qoca, Tele Səhər.